Salam, hər vaxtınız xeyir olsun. Bu elektroçobanın Mingəçevir şəhər Xaldan qəsəbəsindən yaşayan Rəhman qardaşa yığıb hazırlamışam. İnşallah sabah göndərəcəm, gəlsin. Çəkin videonu müştərimizin özünə göndərim, həm də səhifədə digər müştərilərimiz üçün. Söndürüm. Deməli qardaş, bu gördüyüm bu qırmızı məftilə gedəndir. Bu iki olan makaj armatura keçəndir. Bu yağışlı havada, həm havada olan provkasıdır. Yağışlı havada bu qaydada sıfırda qalır, bu havada birdə qalır. Bu yuxarıdakı düymə biraz zəif işləmək üçündür. Şimdi biraz zəifdir. Yox, gördüyünüz üçün bəsirəmir tok sizə. İkinci düyməni də vurursunuz. Daha da fikirirsiniz. Belə də bir adaptörü var. Bu zaryadka üçündür. Yəni zaryadkası minimum 2 gün, maksimum 10 gün saxlaya bilir. Tartız yaşıl yanır. Gərginliyə qoşanda bu işi qırmızı olur. Daşda olduğu yerdə bu yaşıl rəhdə yanır. İçərisində göstəreyim. Tam olaraq qardaş hazırdır. İnşallah sabah yola salacağım, gəlsin. Xeyirli uğurlu olsun.